Füzuli rayonunda innovasiya festivalı keçirilib. Aqrar innovasiyaların təbliği istiqamətində reallaşan sərgi festivalında kənd təsərrüfatına ait ən müasir texnikalar, bitki növləri və yeni növ toxumlar nümayiş etdirilib. Daş toplayan, daş xırdalayan, pres bağlayan, agrodron, agrorobot, yem konteyneri. Füzulidə keçirilən innovasiya festivalında bu kimi kənd təsərrüfatı qurğuları nümayiş etdirildi. Həmçinin alternativ yem konteyneri qurğusu vasitəsilə buğda, arpa və qarğıdaldan əldə olunan yaşıl yemin nümayişi də keçirildi. Müxtəlif texnikaları təqdim etmək üçün gəlmişik bura. Bunların sırasında bildiyiniz kimi innovativ texnikalar da var. Bundan başqa demək istərdim ki, Agroservis Açıq Səhmdar Cəmiyyəti 2000-dən artıq çox texnikası ilə, yəni müxtəlif təhsilat bazalarını satış həyata keçirir. Azərbaycan üçün yeni olan, lakin qida dəyəri həmçinin də qaba yem kimi yüksək dəyərlərə olan bir çox bitkilər, məsələn qida bitkiləri olaraq burada kinoa var, amarant, raps və digər bitkilər, həmçinin qaba yem istehsalı üçün nəzərdə tutulan Azərbaycan üçün ilk olan maralfa bitkisində nümayişə həyata keçirilir. Kinoa bitkisinin təqdimatı ilə əlaqədar olaraq bu festivalda çıxış eləyirəm və kinoa bitkisinin bugün ölkə üçün nə dərəcədə əhəmiyyətli olduğunu, ümumiyyətlə fermer təsərrüfatlarında bunun necə əkilməyi, necə aqrotexnikası barədə fermerlərlə görüşüm oldu. Festivalda nümayiş etdirilən qurğular həm də ekoloji baxımdan təmiz hesab edilir. Fermerlərin marağına səbəb olan yaşıl yem konteyneri də heyvandarlıq sahəsi üçün ekoloji təmiz sayılır. Mobil konteynerlər və stasionar komplekslər 7 gün müddətində toxumluq dəni yaşıl yemə çevirmək qabiliyyətinə də malikdirlər. Festivala çıxarılan axınlı şan tipli bal arısı yeşikləri isə arı pətəyinə hər hansı bir müdaxilə edilmədən balın xüsusi texnologiyalarla süzülməsinə imkan yaradır. Bugün mən burada əsasən arıçılıq təsərrüfatı üzrə, bir də heyvandarlıq təsərrüfatı üzrə fəaliyyət göstərirəm. Burada məni maraqlandıran xaşab bitkisi oldu. Bu xaşab bitkisinin arıçılıqda çox effektli olduğu, həmçinin heyvandarlıqda yem bazası kimi də çox effektlidir. Yüksək qidallıq və məhsuldarlıq xüsusiyyətlərinə malik olan bu bitkilərin, toxumların və yeni tip kənd təsərrüfatı qurğularının işğaldan azad olunan ərazilərdə də tətbiqi nəzərdə tutulur ki, bu da nəticədə Qarabağın kənd təsərrüfatına böyük perspektivlər vəd edir.